Kim Allaha təvəkkül eləsə, Allah ona bəsdir. Buna inanmırıq, işimiz dolaşığa düşür. Vallahi inanmırıq. İnansın, deyən Allah, sənə təvəkkül, getdik. Ağlım bunu kəsir, sənə təvəkkül. Yox. İnanmırıq, onda da o belə dolaşığa düşür. Problemə düşür. İnan, düz qərar ver. Səhv də ehtimalı var, amma ağılla qərar ver. Dinən ağlım belə kəsib. Ya Allah, getdi, görək nə olur. Dinin bütün hökmləri asandır, həyat çox asandır. Səhvlərimizlə, etinasızlıqlarımızla çətinləşdiririk. Haram baxış, ondan imtina eləmək çox rahatdır. Amma imtina eləməmək çətindir. Bir şey ki, sən o arzuya çatmırsan, həsrətlə baxırsan, ha, bir nə stres yaradır ruhda. Nə mənası var ki? Güya bir xeyirdən keçdin sən. Güya sənə xeyri olacaqdı. Heç bir mübarizədə sənin xeyrin yoxdur. Sən özü dərd-sərdən qurtardın. O baxışın həsrətindən bir ömürlük dərd-sərdən qurtardın. Bir dənə gözü o yana çəkməklə. Kimə sənə söyləməli, hələ bir diyanasan ki, mən sənə görə ilahi. Yox, çətinləşdirəcəkdin işi. Heç nə, onsuz da baxanda sənə nə olur ki, bir para belə deyə də, ortada sənin ürəyində o həsrət çoxalır, gerçəkləşmir və içində stres yaradır. Din həm özü rahatdır, həm də rahat eləyir insanı. Bir dənə söz deyim sizə. Məsələn, Ramazan ayından sonra bir haram gəldi sənə tərəf, haram tikə məsələn, haram pul məsələn. Ya özünüz yerinə nəyi qoyursunuzsa qoyun. Hə? Dinən ki, ay haram, çıx get buradan. Çıx get buradan, lazım deyilsən mənə. İstəmirəm. Haramdan imtina elə ürəklə, dinən ki, get, istəmirəm səni. 2 qat artıq halal gəlməsə, mənə nə deyirsən dinən. Ona görə də burada zöhd, övliyalıq, sən deyirsən, filan kəs övliyadır. Onlar bilirlər ki, nədənsə keçmək hünər deyil, özünə xeyirdir. Dünyadaykən onun nəticəsini görəcəksən. Və haramı qamarlayıb götürəcəksənsə, başına elə oyunlar gələcək, elə dərdlərə, sıxıntılara düşəcəksən ki, dərhal yox ki, biləsən, bu puldan gəldi. Dərhal deyil axı. Xərcləyir, elə bir nuşucanlıqla gedir, rahat. Hə, nə oldu? Bir dənə də yavaş, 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 yavaş. Da nələr başına gəlmir. Nə imtahanlara düşmür Allah bilir, nə sıxıntılara, çətinliklərə. Əlavə bu bir tikə haram. Bundan imtina eləsəydi, 2 tikə halalı gələcəkdi. Ona görə bir adam sənə desə ki, sən maşallah zahidsən, abidsən, övliyasan, deyirəm, övliya zad deyiləm. 2 vur 2, 4 hesablamışam sadəcə. Xeyrimi, ziyanımı bilirəm. Xeyrimi, ziyanımı bilirəm.